Ramazan ayında toy etmək olar mı? Müqəddəs ayın vacib şərtlərindən Rəşad Vəkiloğlunun reportajında xəbəriniz olacaq. Əsrlər boyu inanclarımıza istək, sevgi və hörmət əlaməti olaraq Ramazan məhərrəmli aylarında şadlıq etmək, şənlənmək kimi fikirlərdən vaz keçib müsəlmanlar. Hətta ölkəmizdə yaşayan çoxsaylı xalqların nümayəndələrinin də bu müqəddəs ayda toylarının sayı azlıq təşkil etdiyinin şahidi oluruq. Ancaq bu ayda toy edən insanlara da rast gəlirik. Azərbaycanda adətən Ramazan ayında toy məclisləri və şənliklər keçirməyə insanlar üstünlük vermirlər. Ekspertlər isə bu ayda toy məclislərinin keçirilməsinin qəbahət olmadığını bildirirlər. Yalnız müəyyən qaydalara əməl etmək şərti ilə. Hər il Ramazan ayı ərəfəsində istər paytaxta yerləşən şadlıq evlərində, istərsə də bölgələrdə müqəddəs ayın öncəsi toy etmək istəyənlərin növbəsi yaranır. Ramazan ayı ərəfəsində əksər restoranların qapısının bağlı olduğunu müşahidə etsək də, bu ayda toy üçün müştəri qəbulunda problemin olmadığını da deyən şadlıq evlər də var. Dardan sonra, yəni keçirtmək mümkündür bunu. Bir şərtlə ki, yəni stolda spitliski olmasın, spitliskilər yoxdur. Yəni iftardan sonra çox adam yəni oruç tutur, oruca görə, oruç tutduğuna görə biz yəni iftardan sonra ancaq eləmək mümkündür. Bu ilki də səhv eləmirəmsə saat 8-dən sonra yəni mümkündür eləmək. İçkisiz məclislər eləmək olur. Təkliflər də olub, indi elə vaxt olub götürmüşük, elə vaxt olub. Təmirlə bağlı götürməmiş. Ramazan ayında daha çox iftar süfrələri sifarişi olur belə. Amma may ayının özündə Ramazan girməmişdən sifarişlərimiz olub, toylarımız da olur. Şadlıq evlərinin inzibatçılarının sözlərinə görə, Ramazan ayında toy edənlərin sayı azlıq təşkil etməsinə baxmayaraq, insanlar daha çox iftar süfrələri üçün şadlıq evlərini kirayə eləyirlər. Təkliflər gəlsə, bəli, qəbul eləyirik. Hələ ki, belə bir təklif yoxdur. Amma təklif olarsa, iftar süfrələri də eləyə bilərik, verə bilərik, iftar da verə bilərik. İlahiyyatçı Samir Ağayev dinimizdə bu ayda toyların keçirilməməsi ilə bağlı bir qadağanın olmadığını, bu ayda belə niyyətini həyata keçirmək istəyənlərin könül işi olduğunun vacibliyini vurğuluyor. Şəriətdə bunun heç bir qadağası yoxdur. Yəni, təbii ki, o şərtlə ki, toylar gərək İslami şərtlərə uyğun şəkildə keçirilsin. Ramazan ayında bizim xalq, belə deyək də, ona görə toy eləmir ki, bizim toylarımızda bəzi şəriətdə olmayan əməllər olur deyə, ona görə xalqımız Ramazan ayının ehtiramına görə toy eləmirlər. Amma şəriətdə evlənmək, Ramazan ayında evlənmək, kəbin kəstirmək və İslami şərtlərə uyğun toy etmək heç bir qadağası yoxdur. Toy ailə quran, insanların gələcək həyatının təməlidir. Ona görə də toy məclislərini bütün dəvətlilərin ürəyincə olan tarixə salmaq daha məqsədə uyğun olar. Rəşad Vəkiloğlu, Nərgiz Rəsulqızı, Elgün Hümbətov, Space.